Yer üzərində dil qədər ikinci həbs edilməsi gerəkən şey mən bilmirəm. Bizə Peyğəmbər sallallahu aleyhi və səlləm Muaza nə deyir? Məgər deyir, insanları üzü üstə cəhənnəmə aparan şey onların dilləri ilə qazandıqlarından başqa bir şeydir. Dil, vallahi elə belə bir müsibət deyil. Sələflər bu dilin bəlasını başa düşdüklərinə görə onlar dillərini qoruyurdular. Mən səni pisləyirəmsə, belə bir sonuc ortaya çıxır. Mənim nəfsim səndən daha üstündür. Mən özümü səndən daha üstə görürəm ki, səni pisləyirəm. Mənim nəfsim daha üstündür ki, səni bir əməlinlə pisləyirəm. Yoxsa mən siqaret çəkən bir müslüman olsam, sən də siqaret çəkən bir müslüman olsan, səni necə siqaretindən dolayı qınaya bilərəm? Mümkün deyil. Mən özümü, nəfsimi daha təmiz görməliyəm ki, səni eyni zamanda etmiş olduğun şeydən dolayı pisliyim, insanlar arasında yayım. Bəs qardaşlarımız günah etdikləri zaman nə edəcəyik? Əgər həqiqətən biz qardaşıqsa, həqiqətən biz bir-birimizi Allah üçün seviriksə, gəlib Raminin əlindən tutacam, deyəcəm, qardaşım gəl bura, səndə bir günah açığa çıxıb, sən Allaha tövbə etməlisən, bax amanın günüdür, birdən sənin bu günahın insanlar arasında açığa çıxar. İndiki məclislərin dadı, duzu, şirinliyi elə həmin o Raminin dalınca danışmaqdır da, məni niyə bundan məhrum edirsən? Ben bundan məhrum olsam, məclisin dadı duzu qalmayacaq. İndi abu-hava budur, yəni insan təsəvvür elə, su içmək, daha çətindir nəinki qeybət eləmək.